Salam, hər vaxtınız xeyir olsun. Bu dodaq böyütmə işinə məşğul olanlar məni dillələmək istəyəcəklər aqtaracaqlar. Buyuram ki, <laughs> zəylərdə gələcəyəm. Amma ə, xanımlar deyirlər ki, dodaq boyütmənin qiyməti qalxıb, gelin qiyməti qalxıb. Ona görə daha ucuz variantlar axtarırlar və ə, ağrıları da olur deyə dodaqda. Hətta bir yaxın tandığım bir nəfər var idi, o da ə, bu yaxınlarda eləmişdi və ağrıları oldu. Bəlkə bir həftəyə yaxın. Mən sizə ə, ə, əvvəl bizim satdığımız, sonra bir ara yoxa çıxmışdı, tapa bilmirdi. Amma indi artıq yenidən gələn ə, məhsulları göstərmək istəyirəm skrunelin. Hər ikisinin qiyməti ayrıca 15 manatdır. Demək olar eyni şeydir, yəni təsir yüzdələri eynidir. Hansını istəsəniz onu ala bilərsiniz. Birinci qoy Shine olandan başlayaq. Hansı ki ə, belə bir şey çıxır içindən də. Blask formasında və bunu dodaqlarınıza çəkirsiz. 15 dəqiqə gözləyirsiz. 4-5 saat effekt verir. Dodaqlar şişir şişmiş formada olurdu. Dudaq belədirsə çünki və 15 dəqiqə gözləyirsiniz. Ondan sonra öz pomadınızı üzərinə çəkib bir məclisə gedə bilərsiniz. Zaten siz oradan qaydana qədər dodaqlarınız öz əvvəlki həcminə qayıdacaq. Bu da eyni qaydada o formada eləyə bilərsiniz və bunun üçün ancaq belədir. Ucu bu elə bir şeydir. Belə çəkirsiz və 5x argan yağından olanda deməli 15 manatdır hər ikisi. Şərt deyil, içisini də alasınız. Üstü üstə ikisini də alın, amma onu ya bunu hansını istəsəz ala bilərsiniz. Hansı yaxşıdır sualını verməyin, ikisi də eyni şeydir, yoxladıq. Müxtarif xanımların üzərində eyni effekt, eyni cürdə nəticə alındı, heç bir problem yoxdur. Və bunun üstünlüyü nədir dediyim kimi 200-300 manat verib də taxta şişirtmirsiniz o sizə incidə bilər, o sizə düşməyə bilər və s. bədən onu qəbul edə bilər. O gəli, geniş vəsaitlər yaranıla bilər, amma bunda elə bir şey yoxdur. Bunu çəkirsiz dodağınıza, 15 dəqiqə gözləyirsiz, hansısa bir məzəssə gedə bilərsiniz. Bunda üstünlük nədir? Bədəni buna öyrəşdirirsiniz. Tutaq ki, hər 4 saat <coughs> üzr istəyirəm, hər 4 saatdan bir gün ərzində Bu pomadaları dodağınıza çəkirsiz, błesləri dodağınıza çəkirsiz və bir aydan 20 gündən sonra artıq pomada çəkməyə ehtiyac qalmır. Çünki dodaq daimi həcmli vəziyyətdə olurdu ya, belə deyək də, bədən ona öyrəşmiş formada olur. Yəni dodaq həmin həcmə öyrəşmiş formada olur və o formada da qalır. Sifariş eləmək üçün nömrə profildə var. Yenə də deyirəm 050 741 71 20 Amma yenə profildə var. Videonu like eləyin, fikrinizi mütləq şəkildə yazın və növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın. Hələlik.